Bir gözəl, bir sevimli oğlu böyükdü ana. O bəd uğursuz günü ərinin öldüyünü bildirmədi heç ona. Kədəri dalğa-dalğa doldusa da ürəyə, lakin nə saç olaraq verdi əsən küləyə, nə şivən etdi ana. Ürəyində ağlayıb gülmək öyrətdi ona. Dözərək davanın da dərdinə, bəlasına, öz boğazından kəsib yedirtdi balasına. Bir oğul böyütdü ki, cür çatma qaş gensinə. Bir oğul böyütdü ki, oğul deyirəm sənə. Atlını atdan salıb küləklərlə ötüşür. Baxışından qızların ürəyinə od düşür. Bir oğul böyütdü ki, oğul məktəb bitirdi. Oğul instituta qızıl medalla girdi. Ana fikirləşdi ki, gör neçə aya getdi. Ana yuxularında tez-tez Bakıya getdi. Ana məktub yazdı ki, yanıltma gümanımı. Pul nədir? Pul deyirsən, göndərərəm canımı. Nə zaman ki, oğlunun getdiyi 4 il oldu, məktubları kəsildi, gəlmədi, tətil oldu. Ananı fikir aldı, ananın əsli dizi, ana müqəssir etdi tramvayı, dənizi, o yenə dözdü durdu, o yolmadı saçını. Səslədi qonşuları Əsmər, çiçək bacını. Yenə də azalmadı ürəkdən bala dərdi. Onlar oğul vermədi, onlar təsəlli verdi. Məktub dalınca axdı, Bakıya axdı. Ana da məktubların dalınca baxdı, baxdı. Məktublarsa Bakını dolandı, gəzdi, gəldi. Məktublar əzik yüzük, məktublar bezdi, gəldi. Ana yenə də baxdı gah dolama yollara, gah da oğul boynuna həsrət qalan qollara. Ana oğul böyütdü, cür çatma qaş gensinə. Ana oğul böyütdü, özgəyə qismət oldu. Ana fikirləşdi ki, mən neyləmişəm sənə, buna oğulluq oldu. Bu nə məhəbbət oldu? Oğul böyütdünmü o büzümə dodaq bir qıza? Oğul böyütdünmü o minişviyə min naza? Ana bilsəydi əgər böyütməzdi oğlunu. Yox, bunu yandım dedim, yenə atmazdı onu. Bir gözəl, bir sevimli oğul böyütdü ana. Ürəyində ağlayıb gülmək öyrətdi ona. Oğul, nədir etdiyin bəs bu haqq say üçün? Qaytar onun ömrünə neçə gecə, neçə gün? Qaytar onun saçının qaralığını geri. Qaytar o dilindəki şirin-şirin sözləri. O sözü, o söhbəti, gülüşü anan verib ana dodaqlarından bala dodaqlarına. İndi ondan gen gəzən oğul ayaqlarına yerişi anan verir. Qaytarsan o sözləri, sözsüz bir lal olarsan. Qaytarsan o yerişi, yerindəcə qalarsan. Qaytarsan o gülüşü, hırıldamazsan daha. Qaytar! Qaytar onları, qaytar, qoyma sabaha. Sən ki, dərd verdin, oğul sənə gülüş verənə, oğul demərəm sənə,
Deyirəm ki, o boyu buxunu qaytar geri. Deyirəm ki, varını, yoxunu qaytar geri. Qaytar onun borcunu, gülüşünü, adını, sözünü qaytar geri. Qaytar onun borcunu. O borç sənin özünsən. Özünü qaytar geri. Ana! Anacan! Can ana!